Ütopya, təbiətdən gələn hisslər. Çox darıxıram. Allah hamımıza səbir versin, balama da səbir versin, balam toxtaq olsun. 14 yaşım olardı atamı bitirdim. Çox uşaq vaxtıdır. Onun haqqında danışanda çox kövrəli. Demək olar ki, həmişə yanında olurdu. Aparırdı, gətirirdi. Amma qəfil getmək. Ailə həyatı buranda. Çox istəyərdim. Orada olsun, yanımda olsun. Xeyr dua versin. Şükür Allah, indi ailəsi var, övladı var. Mən də qaynanasıyam, onunla fəxr eləyirəm, o da məndən fəxr eləyir. Biz ana-bala kimiyik, valla. Mənim iki gəlin var, mən balalarından seçmirəm. Gəlinlərimi oğlanlarından çox istəyirəm. Həyatdır da, indi onun atası, anası olmasa da mən ana kimi onun yanında oluram. Anası başqa bir yerdə yaşayır, bu mənim yanımda yaşayır. Çalışıram ki, valideyn atası olmamağını hiss eləməsin. Atam dünyasını dəyişən günündən, yəni ta gənc yaşlarıma kimi. Yəni çox çətinliklər oldu, çox boşluqlar oldu. Özümü nə qədər toparlasam da, əzab əziyyətlə böyüdüm. Şəlalənin iki övladı var. Oğul elə bir babasıdır. O da oxuyandı. Birdən mikrofon alır ağzına, alır, o qonşuları yığılır onların tamaşasına. Oxuyur, amma mən sevmirəm, istəmirəm incə sənətə gedələr. Valla, qıraqdan baxanda elə bilirlər ki, incə sənətdə olan adamlar xoşbəxtdir, xeyr. Onların dərdi bəlkə qıraqdakılardan da çox-çoxdur. Nə bilməyin, musiqi hər adama xoşbəxtlik gətirir. Sənətə gətirdikləri də çox olubdur. Yəni, bir yerdə çox dostlar olub, amma yoxluğundan sonra yəni heç biri yəni axtarmayıb heç kim. Heç sənət dostlarından qəbir üstünə gələn də olmayıbdır. Şəlalənin toyu olanda bir dənə Aybəni Saşmova gəldi Şəlalənin toyuna. Bir də oğlanın adı nə idi? Bir dənə də oğlan gəlmişdi. Müğənni yol dostlarının hamısına anası demişdi, heç biri gəlmədi. Atası hamıya hörmət eləsə də onun, siz bilirsiniz, onun nə qədər düşmanı da olub. Onun çörəyinə zəhər qatanlar olub, onun həyatı ilə oynayanlar olubdur. Allah hər şeyə şahiddir, nə bir deyim balam. Eləyənlərin hamısı, Allah cəzasını verəcək. 16 ildir mənim gəlinimdir. Hələ bir dəfə görməmişəm ki, atasının bir sənət dostu bir dəfə zəng eləyər, soruşar ki, ay qızım necədsən, atam bizə çörək veribdir, da bəlkə sənin nəyəsə ehtiyacın var. Elə bir şeylər görməmişəm, şükür Allaha ki, balamın heç nəyə ehtiyacı yoxdur. Yaxşı ki, mən onun övladı olmuşum. Maşallah, böyüyüb qızı. Biz ikinci əvv haqqında veriliş eləyəndə xanım biraz uşaq idi, yaşca çox kiçik idi. İndi böyüyüb, maşallah. Allah hamısına can sağlığı versin. Ümumiyyətlə, Elçin Cəlilovun qardaşı Yusif Cəlilovun da uşaqları çox gözəl səsləri var. Bəli, Nigar xanım çox gözəl ifaçıdır. Orxan da çox. Bəli. Mənim tələbə yoldaşım Agil Səmədzadənin mahnılarını oxuyurlar. Yəni, bu gendən gələn bir istedaddır. Bir də qızı dedi ki, toyumda gözüm atamı axtardı, atamın dost tanışından çağırdı, heç kim gəlmədi. İstəyirdi ki, bu gün də ona maraqlananlar olsun. Hə, əlbəttə, çox düz. Düzdür, Allah xoşbəxt eləsin, mənə heç kim deməyibdir. Mənə o toydan xəbərim olmayıbdır. Yəqin ki, onlar mənim nömrəmi tapmayıblar. Mən tez-tez nömrəmi dəyişirəm ona görə. Əlbəttə, mən heç bilmirəm, harada dəfn olunubdur. Dünyasını dəyişəndə mən iş yadıma gəlmir, biz haradaydıq, necə olubdur. Bəlkə deyək, yaxsa getmişəm. İnanırsınız, unuduram çoxsunu. Unutmuşsunuz. Hə, o yox.